Mayın 1-dən Xəzər dənizində və ölkə ərazisindəki bütün su hövzələrində balıq ovu qadağan edilib. Balıqların kürü tökmə dövrü ilə əlaqədar qəbul olunan bu qadağa sentyabrın 1-nə dək qüvvədə olacaq. Bioloji müxtəlifliyin qorunması xidməti balıq ovu ilə məşğul olan bütün fiziki və hüquqi şəxslərə müraciət edərək qaydalara əməl etməyə, qadağan olunmuş vaxtlarda qadağan olunmuş alətlərlə balıq ovlanmaqdan çəkinməyə çağırıb. Qeyd edək ki, Xəzər dənizində 101 balıq növü mövcuddur. Qeyd edeyim ki, moratorium müddətində, eyni zamanda moratoriumdan kənar müddətdə də Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Daxili İşlər Nazirliyinin su nəqliyyatını polis idarəsinin birgə reydləri həyata keçirilir. Bu reydlər müddətində, təbii ki, reydlər bu dövrdə daha da intensivləşdiriləcək. Bu müddət ərzində balıq ovlayan həm fiziki və hüquqi şəxslər qanuna müvafiq olaraq cərimələnir.